Dünya hər insanın ehtiyaclarını təmin etmək üçün kifayət qədər böyük, lakin insan acgözlüyünü təmin etmək üçün kiçikdir. Mahatma Gandhi. Ümumdünya Təbiəti Mühafizə Gününün tarixi və mənşəyi məlum deyil, lakin 28 iyulda qeyd edilməsinin əsas məqsədi bir araya gəlmək və təbiətin mühafizəsini dəstəkləməkdir. Təbiətin qorunması, təbii ehtiyatların müdrik idarə olunması və istifadəsidir. Bildiyimiz kimi, təbii tarazlığın pozulması səbəbilə qlobal istiləşmə, müxtəlif xəstəliklər, təbii fəlakətlər, temperaturun artması və bir sıra digər problemlərlə qarşılaşırıq. Buna görə də Ümumdünya Təbiəti Mühafizə Günündə həyata keçirilən maarifləndirmə fəaliyyətləri hər gün tətbiq edilməlidir. Yalnız hökumət və böyük şirkətlərin ətraf mühiti qoruması məcburi deyil, əslində bu prosesdə hər kəs iştirak etməlidir. Bəzi sadə vərdişləri gündəlik həyatda tətbiq etmək isə ətraf mühiti qorumaqda böyük bir dəyişikliyə səbəb ola bilər. Təkrar emal. Mümkün qədər çox istifadə edilə bilən və bioloji parçalanan məhsullar almağa çalışın. Mümkünsə, hər şeyi təkrar emal edin. Su istehlakını azaldın. Elektrik enerjisindən istifadəni azaldın. Elektrikli cihazla işiniz bitdikdə onu söndürün. Bu şəkildə həm enerji, həm də pula qənaət edəcəksiniz. Ağac əkin və planetimizi yaşıllaşdırın. Tərəvəz yetişdirin, çünki bazarda mövcud tərəvəzlər, kimyəvi maddələr və pestisidlərlə yetişdirilir. Batareyalar ətraf mühit üçün təhlükəli olduğundan, yenidən doldurulan batareyalardan istifadə edin. Siqaret çəkməyin. Siqaret həm sağlamlığa, həm də təbiətə zərər verir. Çirklənməni azaldın. İnsanlara təbiətin, ətraf mühitin və enerjinin qorunmasının istifadəsi barədə məlumat verin. Gəlin bir araya gələk və təbiəti qorumaqda yerli, milli və ya qlobal səviyyələrə tövbə vermək üçün səy göstərək. Bu, yalnız indiki nəslimizə deyil, gələcək nəsillər üçün də fayda gətirəcək.